Biz yine gül balalarımızın ətrafındayıq. Bugün onlar üçün çox məsuliyyətli bir gündür. Necə olsun olmasa da onlar bir il təhsil alıblar. Qismən də olsa bəzən onlayn şəkildə, bəzən əyani şəkildə. Amma olsun bir ilini onlar uğurlu şəkildə başa vurublar. İlk son zəngləridir bugün. İlk son zəngləridir. Çox şirin səslənirdi. Birinci son zəngləri. Onlar həm özləri şirin görsənirlər, həm də əminəm ki öz dərslərini də çox ciddi şəkildə oxuyublar. Mən istəyərdim ki sənən onları təqdim eləyək, tamaşaçılarımızla tanış eləyək. Bax, sənin adın nədir? Nihat. Nihat, necə keçdi birinci il? Yaxşı. Online da olsa sən dərslərini oxuyurdun, hazırlaşırdın. Hə. Aferin, görürsün necə məsuliyyətli oğlandır. Bu oğlanın adı Hüseyindir, mən bilirəm, amma qoy özü də təqdim eləsin. Hə? Ne istəyirsən, anəmi? Neçə yaşın var? 7. 7? Ay, 2 kişi de sən anı. Zarafatda 7 yaşı var. Əməli başlı. Biz, Nihat, sən necə keçdi bu il? Nə deyə bilərsən, tamaşaçılara nə deyə bilərsən öz təhsilin var? Yaxşı. Hansı fəni daha çox sevirdin? Bütün dərsləri. Gözlerinden deyir ki, Dəniz, mən sər-sər narahat eləmə. Humay, siz hamınız bir yerde oxuyursunuz? Bəli. İndi hamınız da birinci növbəsiz? Bəli. Yoxsa ikinci növbə? İkinci növbədir. Hə? Humay ikinci növbədir. Humay ikinci növbədir. Siz qalan hamısı birinci növbə. Bəli. Onda belə çıxır ki, siz üçüncü sinif yoldaşısınız, amma Humay başqa sinifdə oxuyur. Hə? Humay ikinci növbəli olduğu üçün... Yox, biz səhər bir də günorta isminləri dərs keçirir. Günorta isminləri mən dərs keçirəm. Qalanlar da səhər isminlidir. İndi Humay tək ikinci növbə olduğuna görə, günorta növbəsi olduğuna görə biz istəyirik ki, Humayla birlikdə bir sual, bir cavab rubrikasını təqdim edək.